Milli Məclis Azərbaycan Şimali Kipr Türk Respublikası parlamentləri arası əlaqələr üzrə işçi qrupunun yaradılması barədə qərar layihəsini təsdiqlədi. Azərbaycan Respublikası Milli Məclisinin parlamentləri arası əlaqələr üzrə işçi qruplarının rəhbərlərinin seçilməsi haqqında qərarda dəyişiklik edilməsi barədə qərar layihəsi parlamentin iclasının gündəliyinə daxil edilmişdi. Biz yaddan çıxartmamışıq ki, anla planını əsasən Şimali Kipr Türk Respublikasının vətəndaşları Birleşmeye he demiştir ve bu he fikrine mentikli cevap tapabilmeyen bilmeyen Karp, Yunanlarına yok dedizdirmiştir. Bundan sonra ise, yakşı biz sizi Avrupa Birliği'ne kabul edeceğiz, he sözüne, indi Avrupa Birliği'de, sonra yok demiştir. Bu he diilen siyasetlere yok, yok diyilen siyasetlere he, Gərbin xüsiyyətidir. Biz bunu bilirik. Bir tərəfdən Brüsseldə görüş keçirdirlər, o birisi tərəfdən Azərbaycan Respublikasının prezidentinə zəng elyirlər. Bir tərəfdən hansızsa əlaqələr qurulur, o birisi tərəfdən Azərbaycanın reallığını qəbul etmirlər. Ona görə bizə bəllidir. Biz bilirik bunun altında neler var. Ona görə bizim yolumuz Türk dünyasını, Türk ailəsini möhkəmləndirməkdir. Bu gün isə İllər boyu gözlədiyimiz məsələnin həll olunması, parlamentdə dostluq qrupunun yaradılması məsələsi gündəmə gəlib. Azərbaycan-Şimali Kipirtük Respublikası parlamentləri arası əlaqələr üzrə işçi qrupunun rəhbəri vəzifəsinə Milli Məclis deputatı Cavanşir Feyziyev seçildi.